Cənab Ali Baş Komandan, hörmətli Mehriban xanım. Mən Muradov Pərviz Hikmətoğlu, Vətən Müharibəsi 50. Mən bir Vətən Müharibəsi qaçısı kimi sizə və ictimaiyyətə müraciət edirəm. Mən Muradov Pərviz Hikmətoğlu döyüşlər zamanı Naxçıvandan Bakıya İnsaylı hərbi hissəyə ezam olunaraq ön cəbhədə xidmət etmişəm. Həmin tarixdə rəsmi olaraq İnsaylı hərbi hissədə məxfisə rəisi vəzifəsində idim. Bugün mən qanuni haqqımı olan kəşfiyyat və kəşfiyyat subyekti kompensasiyasını ala bilmirəm. Səbəb isə müharibə vaxtı komandanlığın etdiyi kobud hüququ səhv və səhlənkarlıqdır. Əsas qanunsuzluqlar bunlardır. Hərbi nizamnamaya görə məxfisə rəisi iştiratında olan şəxs vəzifəsindən azad edilmədən döyüş qrupuna salınıb ön cəbhəyə göndərilə bilməz. Lakin o vaxt məni qanunsuz olaraq vəzifəmdən azad etmədən xüsusi təyinatlı qrupun tərkibində döyüşə yollayıblar. Bizdən sonra gələn qruplar da bu səhvi başa düşüb, heyəti əvvəlcə vəzifədən azad edib, sonra əmrə qrupu vəzifələrinə veriblər. Onlar bugün öz haqlarını alırlar. Mənim haqqım isə məmurların kağız üzərindəki səhvi uzbatından batır. İndi aidiyyəti qurumlara sual verirəm. Məxfisə rəisi vəzifəsində saxlayaraq Naxçıvandan Müstənəti Qüvvələr qrupuna döyüşə ezam etməkdə məqsədiniz nə idi? Əgər mən ön cəbhədə xüsusi tapşırıq icra etmirdimsə, niyə oradaydım? Yox, əgər döyüşürdümsə, niyə əmrim qanunu rəsmiləşdirilməyib? Məhkəməyə müraciət edirəm, hərbi hissə cavab yazır ki, biz tapşırıq verməmişik. Müdafiə Nazirliyinə yazıram, deyir, ştata uyğun deyil. Bürokratik səhvi siz etmişsiniz. Bədəlini niyə qazi ödəməlidir? Sizin kağız üzərində qanunsuzluğunuz məni canımı ortaya qoyub icra etdiyim kəşfiyyat tapşırıqlarını silə bilməz. Cənab Ali Baş Komandan, sizdən xahiş edirəm. Müdafiə Nazirliyi və Hərbi Prokurorluğu bu məsələni xidmət etdiyim dövrün döyüş jurnallarını asaraq şəffaf şəkildə araşdırılmasını nəzərətə götürsün. Mən artıq heç nə istəmirəm. Sadəcə vətən üçün çəkdiyim əziyyətin kağız üzərində rəsmiləşdirilməsi və haqqımın bərpa olmasını istəyirəm. Hörmətli Cənab Prezident, mən inanıram ki, siz mənə bu barədə köməklik göstərəcəksiniz və mənim haqqım olan kəşfiyyat və kəşfiyyat subyekti kompensasiyasını mənə də ödəyəcəklər. Bununla bağlı, Cənab Prezident, mən bütün orqanlara, Müdafiə Nazirliyinə, Müdafiə Nazirliyinin tabeliyindəki hərbi hissələrə, Ombudsmana, yəni müraciət etmədiyim orqan qalmayıb. Bir tək ümidim sizədir, inşallah ki, bu video sizin qarşınıza çıxar və bu kompensasiyanın mənə də ödənilməsinə köməklik göstərəsiniz. Çox sağ olun.